Rusya'da 1959. yılda bir grup turistin ölümünün sebebini müəyyənləşdirmək üçün təcrübə keçirilib. Reporter İya Novosti'ye istinaden haber verir ki, Rusya Başprokurorluğunun Ural Federal Dairesi İdaresinin reis muavini Andrei Kuryakov jurnalistlere açıklama vererek həmin turistlerin ölümüne qar uçqunu ve güclü şaxtanın səbəb olduğunu üzə çıxdığını bildirib. Belə ki, Şimali Ural bölgəsində xizək gəzintisinə çıxan 9 nəfər gənc müəmmalı səbəbdən ölüb. Hadisədən 60 il sonra ictimaiyyətin marağını, ölənlərin qohumlarının müraciətlərini nəzərə alan Rusiya Başprokurorluğu məsələni araşdırmağa başlayıb. Prokurorluq rəsmisinin dediyinə görə, sıldırımlı ərazidə çadırdan çıxdıqdan bir qədər sonra güclü çovğun üzündən yollarını azan gənclər tonqal qalayıb bir qədər istirahət ediblər. Sonra yollarına davam edən gənclərin bir qismi qar uçqununa düşüb. Digərləri isə 40-45 dərəcə şaxta səbəbindən donaraq dünyalarını dəyişiblər. Onlar əsl qəhrəman kimi ruhdan düşmədilər. Təlaşa qapılmadılar. Lakin o cür şəraitdə xilas olmaları qeyri-mümkün idi.